Musa, sen çantava bakmak ola. Gördüğünüz kimi, dərs vəsaitlərindən başqa burada əlavə Musa üçün lazım olmayan digər əşyalar da var. Musa, bunlar çox sənə ağırlıq edir. Bunları azad. Uşaqların məktəb ləvazimatları arasında gündəlik istifadə etdiyi ən önəmli əşyalardan biri də məktəb çantalarıdır. Şagird tədris ili boyunca məktəbə nə aparırsa, onu çantada daşıyır. Ona görə də məktəbli çantasının seçiminə diqqətlə yanaşılmalıdır. Mütəxəssislərin fikrincə, çanta seçimi çox önəmlidir. Təbii ki, dərs vəsaitlərlə yanaşı şagirdlərin əlavə yükü də. Çantamızın içərisində olan dərsliklərlə birgə çəkisi bizim tərəzimizin göstərdiyinə əsasən 1 kg 990 qramdır. İndi gəlin baxaq, bizim bu çantamızda hansı dərslikler var və dərsliklərsiz çantanın özünün çəkisi nə qədərdir? Riyaziyyat fənni üzrə 1-ci sinif üçün dərslik, Azərbaycan dili fənni üzrə 1-ci siniflər üçün dərslik, İngilis dili fənni üzrə 1-ci sinif üçün dərslik, Riyaziyyat fənni üzrə 1-ci sinif üçün iş dəftəri, Azərbaycan dili fənni üzrə 1-ci sinif üçün iş dəftəri. Və biz çantadan çıxan dərsliklərin sayına baxdıq, hansı fənləri əhatə etdiklərinə baxdıq. Gəlin indi çantanın özünün nə qədər ağırlığa malik olduğuna bir daha baxaq. Təxminən 400 qramdan bir qədər çox, 410 qram. Bizim hardasa 2 kilogram ağırlığa malik və 2 dolu çantamızın 400 qramdan bir qədər artığı sırf çantanın özünə məxsusdur. Yəni, düşünürəm ki, bu ümumiyyətlə 1-ci sinif şagirdinin özünün bədən çəkisinə uyğun olaraq ağırlıq normalarını aşmır və 1-ci sinif şagirdləri üçün tam qənaətbəxş hesab oluna bilər. Şagird hər fən üzrə bir kitab, bir dəftər, bir test kitabı və bir iş dəftərini özündən götürməlidir. Bunların hamısını yığdıqda çanta əlbəttə ki, çox ağır olur. Müəllimlərin arasında bu problemi qismən də olsa aradan qaldırmağa çalışanlar da var. 7 nömrəli tam orta məktəbin ibtidai sinif müəllimi Rəna Nəsirova şagirdlərin yükünü ağırlı lövhə ilə yüngülləşdirməyi bacarır. Çanta yükünün bədənə bərabər paylanması üçün çantanın askıları yumuşaq və bərabər uzunluqda olmalıdır. Möhkəm çiyin askıları əzələləri incidərək ağrı yarada bilər. Hər zaman uşaqlar üçün çiyin askıları enli və ortopedik olan çantalar seçilməlidir. Çanta alarkən, əlbəttə ki, çantanın boş vəziyyət ağırlığı da diqqətə alınmalıdır.